Səfərbərlik üzrə hərbi xidmətə çağırılaraq vətən müharibəsində iştirak etmiş şəxslər tərəfindən son zamanlar sosial şəbəkələr vasitəsilə müxtəlif məsələlərlə bağlı videolar paylaşılır. Bununla bağlı sosial şəbəkələrdə müzakirələr aparılır. Bu cür videoların sosial şəbəkələrdə paylaşılması Müzəffər Azərbaycan ordusunun nüfuzuna xələl gətirməklə yanaşı düşmənlərimizin maraqlarına xidmət edir. Videolar vasitəsilə edilən müraciətlərin həll olunmasında yaranan çətinliklər isə həmin müraciətlərin anonim edilməsidir. Əgər nəzərə alsaq ki, bu müraciətlərin bir çoxu da anonim qaydada olunur. Yəni, insanlar belə deyək, bir profil şəkili qoyub, şəkildə ad, soyad da yox, bunun şikayətin dürüstlüyü də şübhə altında. Bu, təbii ki, araşdırılma üçün material ola bilmir. İnsan şikayəti varsa, onu niyə anonim etməlidir ki? Anonim şikayətlə nəsə həll olunur mu? Bunlar bəzən idarə olundu, indi araşdırıldıqda hüquq mühafizə orqanları yəqin ki, onlarla məşğul olur. Düşünmürəm ki, bu xüsusi xidmət orqanlarının və ya hüquq mühafizə orqanlarının diqqətindən kənarda qalsın. Böyük ehtimalla bu Azərbaycanı sevməyən, hər şeydə negatif axtaran qüvvələrin əyağına yazılmış olacaq. Əgər əskərin şikayəti varsa, bundan ötürü hərbi komissarlıq var, hərbi hissələr var, Müdafiə Nazirliyi var, komissiyada yaradılıb. Buyurun, müraciətinizi edin. Amma müraciətdə tarix, ərazi, motiv, şikayətin mövzusu konkret olmalıdır. Nədən bunu sosial şəbəkə dedim ki? Bu nəyi dəyişər? Sosial şəbəkənin verdiyi qərarın bir hüquqi qüvvəsi var mı? Şikayətin aradan qaldırılması üçün hansısa tədbir görmək səlahiyyəti var mı? Xeyr. Qeyd edək ki, səfərbərlikdən təxris edilmiş şəxslərin qəbulunun keçirilməsi, onların müraciətlərinə vaxtında və obyektiv baxılmasının təmin edilməsi məqsədi ilə Müdafiə Nazirinin müvafiq əmrinə əsasən yaradılmış komissiya fəaliyyətə başlayıb. Təxminən 10 nəfərdən az olmayaraq, eyni zamanda 10 nəfəri qəbul edəcək bir komissiya yaradıb. Bu komissiya insanların problemlərini dinləmək, onlara məsləhətlər vermək, onların problemini aradan qaldırmaq üçün, real addımlar atmaq üçün artıq fəaliyyətdədir. Təbii ki, bəzi insanlar karantin dövrüdür, bunun üçün bizim rayondan Bakıya gəlinməsi, qayıdılması kimi problemlər var. Düşünürəm ki, Müdafiə Nazirliyi bunun müraciətləri elektron qaydada da göndərib, bəlli bir saatda, bəlli bir zamanda görüş vaxtını təyin eləmək, yəni randevunu öncədən təyin etməklə bu problemlər də yəqin ki, aradan qalxacaq. Ümumilikdə götürdükdə isə bu heyətin dinlənilməsi, problemlərinin araşdırılması müsbət addımdır. Düşünürəm ki, sosial şəbəkə istənilən halda nə qədər müzakirə olunsa belə, hansısa problemin həlli üçün bir platforma deyil. Müdafiə Nazirliyindən bildirilir ki, qaldırılan məsələlərin baxılması və həll olunması üçün səfərbərlikdən tərxis edilmiş şəxslər öz müraciətlərini sosial şəbəkələrdə video paylaşmaqla deyil, Müdafiə Nazirliyinin yeni yaradılmış komissiyasına ünvanlamalıdırlar.